Təbrik edirəm, xeyirli olsun. İnşallah tezliklə köçəsiniz. Bak, nə gözəl, işıqlı, qəşəng. Prezident İlham Əliyevin sərəncamına əsasən şəhid ailələri və müharibə əlillərinin mənzil təminatı prosesi davam edir. Belə ki, bu kateqoriya aid olan daha 50 nəfərə mənzillər təqdim olundu. 2021-ci ilə dair plan üzrə artıq 100 mənzil təqdim edilib. İlin sonuna dək isə bu kateqoriyadan olan şəxslərə 3000-ə dək mənzil və fərdi ev veriləcək. Şəhid ailələri və müharibə əlillərinə təqdim olunan mənzillər Suraxan rayonu Ramana qəsəbəsindəki şəhərcikdə yerləşir və şəhərciyin özündə uşaq bağçası, məktəb, market və bazar da mövcuddur və bütün bunlarda burada yaşayacaq olan vətəndaşların həyat şəraitinin yaxşılaşdırılması üçün əvəzsiz rola malik olacaq. Deməli, bundan öncə harada qalırdınız? Yəni bu qəsəbədə qalırdıq. İndi yenə Şəhərdə qalırsınız? Bəli, bəli. Necə bir şəraitdə yaşayırsınız? Yəni, bunun kimi olmazdı. Bəyəndiniz mi evi? Çox, çox, çox gözəldir. Həqiqətən çox gözəldir. Siz evin xanımısınız, ən çox evdə siz olacaqsınız. Siz necə, bəyəndiniz evi? Allah, çox sağ olsun. Prezidentimizlə, dövlətimizlə minnətdarıq, razıyıq. Həzəslanım metrosunun yanında kirayədə qalırdım. Neçə illərdir kirayədə idim. Mənə bu ev elə bil ki, belə göydən düşmə oldu. Ev xoşunuza gəldi? Ev çox xoşuma gəldi. Çox, çox, çox gözəl. Bir də burada əsas nədir ki, bu qəsəbə bütün hamısı şəhid ailəsi olacaq. Hamımızın dərdimiz eynidir. Hamımız bir-birimizə. Bundan sonra bu evlərdə gözəl günlər, xoş günlər bizə qismət eləsin. Nə vaxt keçməyi planlaşdırırsınız? Bu yaxınlarda. Yəqin ki, bayrama çatdırsaq, bayramımızdan köçəcəyik. Elə burada bayramımızı qeyd edəcəyik. Sabah elə bir axırıncı çərşənbədir. Bax, elə bil ki, bizə bu böyük bir hədiyə oldu. Şəhid ailələri və müharibə əlillərinin mənzil və fərdi evlərlə təminatı proqramı ildən ilə geniş miqyas alır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu kateqoriyalardan olan vətəndaşlara 2018-ci ildə 626 ədəd, 2019-cu ildə isə 934 ədəd, 2020-ci ildə 1572 ədəd mənzil və fərdi ev verilib. Xatırladım ki, 2021-ci ildə isə 3000 ədək mənzil və fərdi ev veriləcək. Bu da mənzil və fərdi evlə təminat proqramının 2018-ci ilə nisbətdə 5 dəfəyə yaxın genişləndiyini göstərir. Dövlət şəhid ailələri, müharibə əlilləri üçün əlindən gələni edir. Mənim bu sahədəki siyasətim bir mənalıdır. Həm birinci, həm ikinci Qarabağ müharibəsində şəhid olmuş evlatlarımızın ailə üzvlərinə bu ilin sonuna qədər Bakıda, Sumqayıtda, Abşeron rayonunda yaşayan şəhid ailələrinə mənzillər tam veriləcək. Cənab Prezidentin tapşırığına uyğun olaraq keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulmuş yaşayış kompleksləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilməsi nəzərdə tutulmuşdur. Artıq bu gün burada Ramanlıqda qəsəbəsində yerləşən yaşayış kompleksi 1512 mənzilli yaşayış kompleksi verilib. Növbəti mərhələlərdə isə digər yaşayış kompleksləri də veriləcək. Yəni bu yaşayış komplekslərinin böyük əksəriyyəti qeyd edildim ki, Bakı Sumqayıtda olduğu üçün bizə imkan verəcək ki, Bakı və Sumqayıt Abşeronda olan hamısı mənzillərə təmin olsun. Yəni onların balansa verilməsi müəyyən vaxt aparan prosesdir. Bu ilk yaşayış kompleksidir. Ehtimal olunur ki, yaxın vaxtlarda da digər yaşayış komplekslərdə vətəndaşların istifadəsinə veriləcək. Qeyd edək ki, Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə 2021-25-ci illər ərzində 11 min şəhid ailəsi və müharibə əlili fərdi ev və mənzillərlə təmin olunacaqlar.